Təhlükəsi yeni tədris ilində salamlarıyla. Bugünkü gün, yəni 11 sentyabr. Bugün hər kəsə bilik günü münasibəti ilə ürəkdən təbrik edirəm. Yeni tədris ilində bütün müəllimlərə, şagirdlərə, valideynlərə ürəkdən təbrik edirəm. Hər kəsə can sağlığı, uğurlar arzulayıram. Bugün 1-ci siniflər məktəbə sevinclə hazırlaşdığı gündür. Amma 11-ci siniflərin gözləri yaşla dolur. Balacalar təhsilə doğru ilk addımını atanda sevinirlər. Amma biz 11-lər məktəbimizdən, müəllimlərimizdən, yaxın dostlarımızdan bir ildən sonra ayrılacaq deyə çox pis oluruq. Bu il məktəbimizi bitirib tələbə adını qazanan bütün abituriyentlərimizi təbrik edirəm. İnşallah hər kəsə tələbə adını qazanmaq nəsib olar. Bu ilki təhsil həyatında öz timsalımda bütün şagirdlərə uğurlar arzulayıram. Daima uğurlarımıza baxıb sevinək inşallah. Dünya birdir, sən də birsən. Ən müqəddəs ocaq birsən. Möcüzəsən, qədim sirsən. Tarixinə qurban bu can. Odlar yurdum, Azərbaycan. Xanımların tərk səhdi, igidlərin nər biləkdi. Anaların bir mələkdi, ataların dağ dinan. Odlar yurdum, Azərbaycan. Şeylərimin adı, sanı, ilhamımın gülüstanı, milletimin şah dastanı, var olduqca deyəcəm can, Azərbaycan, Azərbaycan. Gözəl ayın ilim vardır, etibarlı elim vardır, söyləyirik fərəhlə biz, yaşa, yaşa vətənimiz. Bizimkidir göy dənizlər, uca dağlar, geniş düzlər, sevimlisən sən hər zaman. Ayrılmarıq torpağından,